Salam, bugün piyada keçidindən kənarda piyadaların vurulmasında sürücünün hüquqi baxımından günahkar olub-olmaması, nə etməli olduğundan danışırıq. Ötən il ölkədə 923 piyada vurulması hadisəsi baş verib, onlardan 333 nəfəri həlak olub. Həlak olanların 87 nəfəri isə piyada qaydalarını pozduğu üçün həyatını itirənlərdir. Təəssüf ki, piyada keçidi, zolağı olduğu yerlərdə belə yolun hərəkət hissəsindən, maşınların arasından keçənlərin sayı kifayət qədərdir. Hətta 10-15 metr irəlidə piyada keçidi ya zolağına gedib, oradan keçməyə tənbəllik edənlər də çox müşahidə olunub. Və budur, bədbəxt hadisə baş verdi. Bir piyada həyatını itirdi. Əksər hallarda sürücü həbs olunur. Amma qanunvericilik deyir ki, piyadanın məsuliyyətsizliyini sürücü daşımamalıdır. Bəs bu mexanizm niyə işləmir? Hüquqşünaslar bunu qəzadan sonra sürücülərin buraxdığı bir sıra səhvlərlə izah edirlər. 1. Qanun sürücüdən tələb edir ki, sürət limitini aşmasın, yolda piyada gördüyüdə sürəti azaltsın, lazım gəldiyidə avtomobili tamamən dayandırsın. Əgər buna əməl edibsə, ondan asılı olmayan səbəblərdən piyadanın vurulmasına görə məsuliyyət daşınır. 2. Yol hərəkəti haqqında qanunun 37-ci maddəsinin tələbi ilə sürücü maşını yerindən tərpətməməli, qəza dayanma nişanı vurmalı, qəza işıq siqnalını yandırmalı və hadisə yerində heç bir dəyişiklik etməməlidir. Başqalarına da bunu etməyə imkan verməməlidir. Zərər çəkənlərə ilk tibbi yardım göstərməli, təcili tibbi yardım çağırmalı, polisə xəbər etməlidir. Və 3. Deyilənləri etdikdən sonra yaxşı olar ki, dərhal onu təmsil edən hüquqlarını qoruya biləcək hüquqşünas çağırsın. Nəzərə almaq lazımdır ki, qəza yerində hər detalın önəmi var və qəza sxemi çəkilərkən, məsələn, tormoz məsafəsi ölçülərkən detallar dəqiqliklə qeydə alınmalıdır. Bunlardan sonra hadisəyə hüquqi qiymət verəndə sürücü günahsız olubsa, onda onu günahkar etmək üçün əsas tapılmayacaq.